Türkiyədə ailə quracaq şəxslərə evlilik kreditinin verilməsi nəzərdə tutulur. Həmçinin götürülən borcun 48 ay müddətində ödənilməli olduğu bildirilir. Bəs belə kreditin Azərbaycanda verilməsinə ehtiyac varmı? Çünki bir çox cütlüklər onsuz da toy xərclərini qarşılamaq üçün banklara müraciət edirlər. Millət vəkili Aydın Hüseynov deyir ki, sözügedən kredit növünü Azərbaycanda da tətbiq etmək mümkündür. Məlumdur ki, gənclər siyasəti dövlətin daimi diqqətindədir və gənclərin məşğulluğunun təmin olması, təhsili ilə bağlı və bütövlükdə ki, gənclərin problemlərinin həlli istiqamətində bir çox layihələr mövcuddur. Mən hesab edirəm ki, burada ən düzgün addım ipoteka kreditindən güzəşli şəkildə istifadə olunmasıdır. Digər kreditlərin götürülməsi isə və bu bəzi banklar, tutaq ki, gənc ailələrin evlərinin təmiri üçün, deyək ki, hər hansı bu kimi tədbirlər üçün güzəşlər mövcuddur. Belə kreditlər hesabına gənclər öz xərclərini qarşılaya bilərlər. Bu həm də ailələrdə çox uşaqlığın artmasına gətirib çıxara bilər. Burada məsələ ondan ibarətdir ki, bankların zaten bu məhsulu əvəzləyəcək müxtəlif daxili kredit kampaniyaları olur və onlar zaten yeni evlənənlərə və yaxud da Azərbaycan vətəndaşlarına, gənc vətəndaşlarına müxtəlif ev təmiri, müxtəlif belə deyək, məişət tələbatlarına uyğun alternativ məhsullar təqdim edirlər. Lakin burada gənclərin maraqlandıran əsas məsələ verilən kreditin uzun müddətli olması, aşağı faizli olmasıdır ki, cari istehlak kreditlərini banklar hazırda aşağı faizlərlə vətəndaşlara təqdim etmək, uzun müddətli təqdim etmək imkanlarına malik deyirlər. Hal-hazırda isə ailə quran şəxslər adi vətəndaş kimi banka müraciət edə bilərlər. Cütlüklərin ayrı-ayrılıqda müəyyən məbləğdə kredit götürmək imkanları var. Nilufər Səlim, Sədrəddin Mirzəyev, Tele Səhər.